Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala ashrafil anbiya'i vel mursalin nabiyina Muhammedin va ala alihi va sahbihi ecma'in. Ve eşhedü en la ilaha illallah vahdehu la şerika leh ve eşhedü en Muhammedan abduhu ve rasuluhu. Amma ba'd. Şerhine, bu gün artıq Üç Əsas kitabının şərhləndən 7-ci dərsə başlayırıq. Və bu dərsdən əvvəlki məsələləri bir neçə hissəyə bölmək olar. Bilirsiniz ki, müəllif Şeyx Muhammed ibn Abdurrahab, Allah ona rəhmət eləsin, onun üslubundandır və bu təəlimdə gözəl bir üslubdur ki, e, mövzuları məsələlərə bölür, sadalayır, say qoyur, 3 məsələ, 4 məsələ və s. və bu da oxuyan tələbəyə, öyrənən tələbəyə say, sayla əlaqələndirib, e, bunları yadda saxlamaqda kömək eləyir və bu Bilirsiz ki, Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin dəvətdə, təəlimdə üsullarından idi ki, o da bəzən hədislərdə filan məsələ 7-dir, filan şey 5-dir, 10-dur və s. deyərək insanlar üçün bunun öyrənməs, öyrənilməsini asanlaşdırardı. Və bilirsiz ki, kitabda başladığımız 4 məsələ ilə 4 məsələdən danışdıq: ilm, əməl, dəvət və səbir. Və sonra keçdik 3 məsələyə, hansı ki, şərhçi dedi ki, bunlar etiqadi məsələlər idi və daha çox rububiyyət, sonra da uluhiyyət təvhidi ilə əlaqəli məsələlər idi əslində. Yəni Allah Taala bizi yaradıb, bizə ruzi verib və biz ondan başqasına ibadət eləyə bilmərik. Tək haqq məbud odur və sonra da əlvalə vəl bara qaydasından, yəni dostluq və düşmənçilik ə, qaydasından danışdı, bidət əhline qarşı lazım olan münasibətdən danışdı və ondan sonra da ə, İbrahimin dini həniflik barədə danışdı və bu məsələlərdən sonra da keçir əsas kitabın məğzinə kitabın adı bilirsiniz ki 3 əsaslı və məs indiki dərsdən biz bu 3 əsasın nə olduğu barədə məlumat əldə edəcəyik Allahın izniylə. Qala'l <təcək> musannifu rahimahullah fa iza qila laka ma al usulu thalathatu allati yajibu ala al insani ma'rifatuha. Müəllif deyir ki, sənə dəilsə ki bilinməsi vacib olan 3 əsas nədir? 3 əsas 3 üsul nədir? Fəqul məənifətul abdi rabbahu və dinuhu və nəbiyyuhu Muhammədən sallallahu alayhi və sallam deki bunlar qulun Rəbbini tanıması, dinini tanıması və peyğəmbəri Muhammədi tanımasıdır. Sallallahu alayhi və sallam الشرح شاه شيخ البيدل الجابري الله اون قورсун deyir El usulu jamu asl. Usul sözü ərəb dilində asl sözünün cəmidir. Və o fil lüğəti ma yubna alayhi ghayruhu və yatawalladu minhu. Və lüğətdə ərəb dilində usul asl sözünün mənası bu o şeydir ki başqası onun üzərində qurulur və ondan doğulur. Yəni əsas bizdə əsas deyilir. Yəni bir şeyin əsası, bir şeyin kökü, özəyi başqa şey onun üzərində qurulur, ondan çıxır. Kəl əsası aslül bina. Necə ki bir binanın əsli, yəni ərəblər əsli deyir, biz əsası deyirik. Yəni əsası, fundamenti aydındır. Wal-jid'u aslush-şəjərə və həmcinin ağacın əsası nədir? Onun köküdür. Qalə təala, fə qalə təala asluhā thābitun və fər'uhā fi's-samā. Allah təala buyurub ki, yəni ağac misalını çəkəndə buyurur ki onun kökü sabittir. Bu dağları isə səmadadır. Aydındır? Fa asluha jizuha. Yəni burada deməyik ki asluha sabit, onun əsli səb sabittir. Əsası sabittir. Burada nə nəzərdə tutulur? Yəni onun kökü. Kökü yerdədir, kökü sabittir. Və fi sılahil ehli al-aqideh Əqidə əhlinin, yəni əqidə elmində termin olaraq asl sözünün mənası nədir? Usuluddin qavaiduhu və ususuhu ləti yubna aləyha. Usuluddin diləndə, yəni dinin əsasları, dinin üsulları, yəni dinin əsasları, yəni dinin, əsasları, yəni dinin ə, kökü, dinin ə, belə deyək fundamenti demək olar. Yəni onun arxalandığı şeylər. Onun üzərində tikildiyi, üzərində bina olduğu şeylər dinin əsaslarıdır. Wa hadihi thalathatu sabitatun bil kitabi vas-sunnati va ijma'il muslimin. Və ya hə mərifətu l-abdi rabbahu və dinahu və nabiyuhu Muhammadan sallallahu alayhi və sallam. Və bayaq dediyimiz bu 3 məsələ ə qulun rəbbini, dinini və peyğəmbərini tanıması bu 3 məsələ həm Quranda, həm sünnədə, həm də müsəlmanların icmasında sabittir. Yəni bu barədə heç kimin heç bir şübhəsi, şərhki yoxdur. Və hiya məsailul qabr is 3. Və həminin bu nə məsələlərdir? Qəbrin 3 sualıdır. Qəbrdə verilən 3 sualdır. Fə inəl meytə izə vudə fi qəbrəhi və təvəlləənə əhəlu əthəhu ləmləkān. Çünki bir insan öldükdə, qəbrə qoyulduqda və onun əhli, onun qohumları, tanışları onu qoyub getdikdə ona 2 mələk gələr. Fə əqədə onu 30 durallar. وساله هذه الاسئله وهم عن بو سوالlari sorusular. مَرَبُوك سənə rəbbin kimdir? وَمَادِينُوك sənin dinin nədir? وَمَن نَبِيُوك sənin peyğəmbərin kimdir? فَإِن كَانَ مُؤْمِنًا قَالَ رَبِّي الله وَدِينِي الإِسْلام وَنَبِيِّي مُحَمَّدٌ صَلَّى الله عَلَيْهِ وَسَلَّم. O kəs əgər mömin idisə, deyəcək ki, Rəbbim Allahdır, dinim İslamdır. Peygamberimiz isə Məhəmməddir, sallallahu alayhi və səlləm. Və əgər digərdirsə, dedi: "Hə, hə, bilmirəm. İnsanların deyəndini eşitdim, ona görə dedim." Yox, əgər başqa bir şey olarsa, yəni mömin olmazsa, onda "Hə, hə" deyər, yəni deyə bilmək istəyər, amma deyə bilməz. Deyər ki, "Bilmirəm. Mən insanların nə dediyini eşitdim və dedim." Yəni gülbdən, ixlasla ə, deməmişdi. Qala Şeyxülislam İbn Teymiyyə Rəhiməhullah. Artıq bu hissədən qardaşlara nəzərinizə çatdırım ki, ə, sizin sizə göndərilən elektron nüsxədə, kitabın elektron nüsxəsində indi oxuyacağım bir neçə səhifə yoxdur. Bu ən sonuncu 3-cü çapdadır. Şeyxin şərhçinin əlavə elədiyi faydalar ona bir də diqqətlə qulağasın, sonradan kitabdən oxuya bilməyəcəksiz bu yerləri. Qalə Şeyx Rüstəm İbn Teymiyyə Rəhməhullah. və مِنَ الإِيمَانِ بِالْيَوْمِ الْآخِرِ الْإِيمَانُ بِكُلِّ مَا أَخْبَرَ بِهِ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ مِمَّا يَكُونُ بَعْدَ الْمَوْتِ. Şeyx Rüstəm İbn Teymiyyə Allah ona rəhmət etsin demişdir ki, axirət gününə imanından odur ki, Peygamber sallallahu alayhi ve sellemin ölümdən sonra baş verəcəyi hər bir şey barədə verdiyi xəbərlərə iman gətirmək. Seyöminuna bi fitnetil qabri və bi azabil qabri və bi nəimih. Müsəlmanlar qəbr əzabına, daha doğrusu birinci gəlir qəbrin fitnəsinə, yəni qəbirdəki suallara və qəbr əzabına və qəbr nemətlərinə neylər iman edirlər. Fə əmal fitnətu fa inən-nəsa yuftənun fi qəburihim. Fiyqalu lir-rəculi man rabbuk və ma dinuk və man nabiyuk. deyir. Qəbr fitnəsi. Yəni burada qəbr fitnəsi deyiləndə bu ərəbcə daha daha anlaşılır. Bizim dildə əslində daha yaxşı olar bunu qəbr imtahanı deyək çünki fitnə imtihan e, da deyilir. Yəni ərəb dilində fitnə sözünün bir mənası da imtahandır. Ona görə də bizdə fitnə deyiləndə isə daha çox başqa məsələlər, fitnə, fəsad e, başa düşülür. Ona görə də bunu qəbr fitnəsi yox, qəbr imtihanı, qəbr sınağı deyə bilərik. Və qəbr sınağı nədir? İnsanlar qəbrlərində sınanırlar, imtahan olunurlar. Fə yuqalurir raculim rabbuk. Bir insana ya insana deyilir ki sən rəbbin kimdir? və mədinun sənin dinin nədir? və men nəbi yox? sənin peyğəmbərin kimdir? fə yusabbitullahul ladina amanu bil qawlis sabit və ayədə gəldiyi kimi Allah iman gətirənləri möhkəm sabit bir sözlə sabit edər Ayəndə də adam bilirsiniz ki, fil hayati dunyada və fil axira, yəni həm dünya həyatında, həm də axirətdə. Allah möminləri sabit edər, sabit qədəm eldirər. Və bilirsiniz ki, bu ayənin ayədə təfsirçilər bunu bir neçə yerdə deyirlər və o yerlərdən biri də məs qəbrdə sual olunarkən iki mələyin gəlib ondan soruşduğu suallarda Allah onu sabit edər. Feyəqulu'l-möminu Allahu rubbiy vəl-islamu diniy və Muhammədun sallallahu əleyhi və səlləm nəbi. Bu İbn Teymiyanın sözünün davamıdır. Deyir ki, və mömin deyər ki, Allahdır rəbbim, İslamdır dinim və Muhamməd də sallallahu əleyhi və səlləm peyğəmbərimdir. O əməl murtabu feyəqul ha ha la adri. Səmiətu'n-nāsi yəqulūna şey'an fa qultu. Lakin şək şübə hər içində olan kəs isə deyər ki, hə hə bilmirəm ə, insanların nəsə dediyini eşitdim və dedim. Feyudrabu bi fiyudrabu bir mirzabatin min hadid. Fiyasihu fiyasihu sayha tan yisməha kullu şey'in illa al-insan. Vəlu saməha al-insanu la sayiq. V bu hədisin yəni məna ca davamıdır ki, sonra dəmirdən olan bir alətlə bir çəkiclə vururlar və elə bir ha hay çəkar, elə bir e elə qışqırar ki, onu insandan başqa hər kəs hər şey eşidər, insan onu eşitsəydi özündən gedərdi. Qale muqayyiduhu və qədəə fi təfsir al-ayəti <laughs> alləti zəkrəhā şeyxul-islām ما اخرجه البخاري عن البراء بن عازب رضي الله عنه عن النبي صلى الله عليه وسلم نزلت في عذاب القبر فburda şeyh şərhçi qal muqayyiduhu söz işdir yəni qeyd edən yəni bunu yazan bunu qeyd edən deyir ki və burda özünü nəzərdə tutur şeyh Ubeyd və bu evvelki alimlərində İbn Həcər və sairələrin istifadə etdiyi bir ifadədir. Yəni qultu bəzən ola bilər qultu desin, yəni mən dedim. Bəzən də ola bilər ki, qale muqayyiduhu desin, yəni qeyd elyən, yazan de dedi, deyir. Yəni özünü nəzərə tutur. Və deyir ki, Şeyxülislamın gətirdiyi yuxarıdakı ayənin təfsirində Barə bin Azimin Allah ondan razı olsun. Hədisi gətirilir ki, o peyğəmbər sallallahu alayhi və sallamın bu ayə barədə belə dediyini rəvayət eləyib ki, bu ayə qəbr əzabı barədə nazil olub. Yəni yusabbitullahu lladina amanu bilqawlis sahibt fi həyatid-dünyā və fil-əxərə. Yəni Allah iman edənləri, möminləri həm dünyada, həm də axirətdə möhkəm bir sözlə sabit edər. Burada peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bu ayə qəbr əzabına aid nazil olub. Yəni qəbrdə Allah Taala möminləri sabit edəcək. Qultu fa'lam hudiita ila ṣawab al-aqwāl wal-a'māl was-sələd fi ṣiḥḥat al-aqīdah wal-minhaj. Və Şeyx Ubeydiyyə nəzam eləyir, deyir, deyirəm ki, bilə sura duayı ilə oxucu üçün ki Allah səni düzgün sözlərə və əməllərə hidayət eləsin, yönəltsin və həmçinin əqidə və mənhecdə doğruluğa, düzgünlüyə yönəltsin. Enna na'im al-qabr və azabahu qad ja'at bihim as-sunnatu al-mutawatiratu 'an an-nabiy sallallahu alayhi wa sallam. Yir bil ki gəbir neməti və əzabı barədə peyğəmbər sallallahu alayhi və salləmin sünnəsi və mütəvatir sünnəsi. Yəni mütəvatir bilirsiniz ki, mütəvatir hədis o hadisdir ki, bir çox yollarla rəvayət olunur və orada heç bir yalanın olması, mümkün, hər hansı bir yalanın olması mümkünsüzdür. Yəni hədisin ən səhi forması mütəvatir hədisdir və mütəvatir hədislərdə, sünnədə Pəyğəmbər sallallahu alayhi və sallamdan sabitdir. Qəbrdə kimlərəsə əzab verilməsi və kimlərəsə nemət verilməsi. Və əcmə alayhi əhlül haq. Və halq qehlidə buna icma ediblər. Fələ təqtarr bimən xalaf zalika. Və buna müxalif olanlara aldanma sənə ey oxucu müraciət eləyir ki şeyx ki bu sabittir həm sünnədə həm də müsəlmanların icması ilə ona görə də kim ki sənə deyir ki qəbr azabı yoxdur qəbr həyatı yoxdur və s. ona aldanma. Kəlmə müteziləti və ətbai el mədrasəti fəlsəfiə aləqliyə. Və bunlar da kimdir? Bu qəbr azabını inkar edənlər mütezillərdir və onlardan sonra da müasir ağlani yəni ağıl at adı olan keçəndərsə bu barədə danışmışıq fəlsəfəçi e, mədrəsənin davamçıları. Alladeynə la yəminun illə bil mahsusati və la yəqirrun minə nusus illə bima yəvafiqū əquləhum. Bunlar ki yalnız gördükləri, eşitdikləri şeyə inanarlar və naslardan, yəni Quran və sünnədəki dəlillərdən isə yalnız ağıllarına uyğun gələni qəbul edirlər. Yəni ağlı Quran və sünnədən üstün tutdular. Və nəhnu sanəzkuru lək 3 hadis əlavə etməyə gəlir. Və burada şeyx deyir ki yuxarıdakından əlavə olaraq, yəni qəbr əsitinə qəbr imtahanı, qəbr əzabı, qəbr nemətləri barədə yuxarıda biraz danışdı. İndi isə məhz qəbr e, sualını, qəbr əzabını isbat edəcək üç hədis e, şeyx sizə e, nəql eləyəcək üç hədisi e, yazır bura və bu hissə sanki bir giriş kimidir. Üç əsasa giriş kimidir. Çünki bu üç əsas dedik ki, şeyx nədir? Üç əsas qəbrdə verilən üç sualdır. Və qəbrdə əgər üç sual veriləcəyinə, yəni birinci iman etməlisən ki, sonra biləsən ki, o üç üç sual nədir? Təfsir onu və onların e, təfsilatlı cavabı nədir? Onu qədər də bu bir təmhid kimi, bir müqəddimə kimi, kimi idi ki, Şeyx sənə isbat eləyir ki, doğrudan da qəbir sınağı, qəbir sualları olacaq və kimlərəsə qəbir əzabı, kimlərəsə qəbir neməti veriləcək. Al-avvalu hadisü Əbi Hüreyrə radhiyallahu anhu an-Nəbi sallallahu alayhi və sallam. 1-ci hədis Əbu Hüreyrə'nın Peyğəmbər sallallahu alayhi və sallam-in sallamdan Rəvayət elədi, hədisdir ki, qala innal mayita iza vud'a fi qabrihi innahu yasma'u khafq nialihim hina yavlun anhu. Pəyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, həqiqətən məyt qəbrinə qoyulduqda ondan, yəni onu qoyub gedənlərin ayaq səslərini, ayaqqabı səslərini eşidir. Fa in kana mu'mina كانت الصلاة عند رأسه وكان الصيام على يمينه كثير امر مؤمندسه يعني ميت اولان كسمؤمندسه نماز onun başının yanında dayanar oruc onun sağ tərəfində dayanar wa kanat azakat an şimaleh zakat onun sol tərəfində dayanar wa kana fi'lul khayrat min as sadaqati was silati və məruf və ihsan ilə nəsəndə rəcləyihi və başqa xeyir əməllər isə sadəqə, qohumluq əlaqələrini e, saxlaması, insanlara yaxşılıq etməsi və s. yəni bunlar nə deyir? ayaqlarının yanında olar. Səyü tə min qibələ rəsi fe təqulu ssalatu ma mə qibələ madxal. Ona baş tərəfindən əzab veril, vermək istəyəndə namaz deyər ki mən tərəfdən giriş yoxdur. Yəni namaz qılan olub sən ona baş tərəfindən əzab verə bilməzsən. Sonra yütə yəmineh fəyəqulu sıyam ma qibal madxal. Sonra sağ tərəfindən ona əzab verməyə isteyirlər və burdakı nə dayanıb oruc dayanır və oruc deyər ki mən tərəfdən mədخل mən tərəfdən giriş yoxdur. Sonra müəta an يساره فتقول الزكاة ما قبل مدخل. Sonra sol tərəfindən ona gəlinlər və zəkat deyər ki, mən tərəfdən giriş yoxdur. Sonra müəta min qibali rijlihi feyaqul fi'lul xeyrat min as-sadaqati və sülati vəl mə'ruf vəl ihsani ila nase ma qibali madxal. Sonra isə ayaqlar tərəfindən ona yaxınlaşdılar, ona əzab verilmək vermək istənlər və onun elədiyi başqa yaxşı əməllər, sədaqə, qohumluq əlaqələrini saxlamaq, insanlara yaxşılıq etmək deyərlər ki, biz tərəfdən giriş yoxdur. Fəyəqalu lahu iclis və ona deyirlər ki, otur. Yəni mələklər, iki, iki mələk, başqa hədislərdə gələcək ki, iki mələk ona deyir ki, otur. Fəyəcilisu və o oturar. Və o qad musilat lahu şəmsu və qad asqat lilghurub va ona oturduqdan sonra gunesh görünər yani gunesh xayal olunur xayalına e, elə gələr ki sanki o gunesh görür və gunesh artıq batmağa doğru gedir yani artıq batmağına az qalıb fayghaluhu ara'ayta ki hada rəcül allazi kana fikum ma taqulu fihi Və nəyə şahid edirsiniz ona? Və ondan soruşurlar ki, o kişi ki sizdə var idi, yəni sizə göndərilmişdi. Onu barədə nə deyirsən? Ona, onun barədə nə şahidlik edirsən? Yəni peyğəmbəri nəzərdə tutur sallallahu alayhi və sallam. Səyqaluhu, a bunu oxudu. Feyəqulu da'uni hətə usəlli və o da deyər ki imkan verin namazımı qılım yəni birinci namazımı qılım fequluna innə kəsetəfəl onlar da deyərlər ki sən edəcəksən yəni qılarsan burda yəni nə nə nəzərdə tutulur bu mənasıdır ki yəni həmin möminə elə gələr ki günəş çıxıb və az qalıb ki batsın və namazı qılmayıb, əsr namazını qılmaq istəyir və ona görə də deyər ki, imkan verin birinci namazımı qılım vaxtı çıxmazdan öncə. Aydındır? Və onlar da ona deyirlər ki, ə, qılacaqsan, eləyəcəksən, ax bir nə ammən esəlukən bizim səndən soruşduğumuza cavab ver. Arayidəki hada rəcəlləzəni ki kanə fikum mə təqulu fihi və mədə təşhədu aləyə. Sizə sizdə olan, sizə göndərilən o kişi barədə nə deyirsən? nə şahid deyirsən. Qale fe yaqulu Muhammadun əşhedü ənnahu rasulullah və ənnahu ca'a bil haqqi min indillah. Və odə deyir ki bu Muhammaddir sallallahu əleyhi və səlləm mən şahid edirəm ki o Allahın elçisidir və o Allah tərəfindən haqq ilə göndərilmişdir. Fequlu lahu ala zalika hayita və ala zalika mitta və ala zalika tub'as insha Allah və onlar da ona deyərlər ki, sən bunun üzərində yaşadın və bunun üzərində öldün və inşallah bunun üzərində də dizildiləcəksən. Thumma <Sessizlik> yuftahu <Sessizlik> lahu babun min abwabil-cennati fiqalu lahu hadha maq'aduka minha wama a'adda Allahu laka fiha. Sonra da ona cənnət qapılarından bir qapı açılar və ona deyirlər ki, bu Cənnətdən sənin yerindir və Allahın sənin üçün hazırladığı bir yerdir. Yəni cənnətdə onun yeri ona göstərilir. Thumma yuftahu lahu babun min abwabin-nar fa yuqalu lahu hadha maq'aduka minha wama'adda Allahu laka fiha law 'asaytah. Sonra isə Cəhənnəm qapılarından bir qapı onun üçün açılır və ona deyirlər ki, "Əgər asi olsaydım Bu sənin cəhənnəmdəki yerin, Allahın sənin üçün hazırladığı yer bu olacaqdır. Feyzdadu ghibtatan və surura və bu yəni bunları gördükdən sonra həmin mömin də ney niyər? xoşhallanar və sevinclənər. Daha da sevinci artar. Suma yufsahu lahu fi qabrihi 70 zira'an və yunawwaru lahu fihi və yuadul jəsəd limə bədə minə və bundan sonra isə qəbri onun üçün genişlənər 70 arşın e, miqdarında yəni zira yani bir dirsək e, qədər ölçüdür 70 bizdə arşın deyirlər ona səhvləmirəmsə 70 arşın qədər e, genişlənər və qəbri nurlanar işıqlanar və onun cəsədi nədən başlamışsa ona qaytarılar. Fətuj'alū nasamātuhu fi'n-nasmi't-tayyib, və həyə tayrün ya'lūq fi şəcril-cənnə və onun ruhu, onun canı yaxşı ruhlar, gözəl, təmiz ruhlar arasına qatılar və buruqlar da nədir? Cənnətdə cənnət ağaclarında ruziləndirilən, yəni cənnət ağaclarından yiyən quşlardır. Yəni bilirsiz ki, bu hədislərdə gəlir ki, möminin ruhu yəni qəbr həyatında nə olur? Cənnət ağaclarında bir cənnət ağaclarında yiyən quş olur. Qala fa zalika qoluhu taala Yus'etullahu allazina amanu bilqawl as-sabit fi al-hayati ad-dunya wa fi al-akhirah wa yudillu Allahu adh-dhalimin wa yaf'alu Allahu ma yasha. Lasora da ə, deyir ki Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki və bu da Allah Taala'nın sözüdür ki Allah Taala buyurub Allah iman edənləri həm dünya həyatında həm də Axirətdə möhkəm sözlə sabit edər. Allah zalımları azadlar və Allah istədiyini edər. Qala və in kana kafiran. İndi hədisin davamında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər kafir olarsa, yəni həmen ölən və qəbrə qoyulan insan kafir olarsa, utiyamin qibala raasih, fela yujadu şey'. Sonra ötə yanınını, heç nə yoxdur. Sonra ötə şimalını, heç nə yoxdur. Sonra ötə qəbəl ricləyini, heç nə yoxdur. Bu kafir ay baş tərəfdən yaxınlaşarlar, heç nə orda heç nə olmaz. Sağ tərəfdən, sol tərəfdən, ayaqları tərəfdən yaxınlaşarlar, əzab vermək üçün və orda heç nə olmaz. Yəni onun xeyr əməlləri olmaz. Fəyqaluhu iclis fayajlisu khaifan mar'uba wa una deyirlar ki otur o da qorxaraq oturar fayuqalu lahu araytaka hadha ar-rajul alladhi kana feekum ma za taqulu feeh wa ma za tashhadu bihi alayhi una deyirlar ki sizde olan o kisi barede ne deyirsən onu onu barede ne şahidlik edirsən fayuqulu ayy rajul va o da deyir ki hansı kisi fayuqal alladhi kana feekum və digərlər ki ona deyirlər ki sizin sizin çənizdə olan yəni sizə göndərilən fəläyəhdə dilismihi hətta yuqalə lehu muhammed və o həmin kişinin adını xatırlaya bilməz o vaxta qədər ki ona deyirlər ki muhammed sallallahu əleyhi və səlam fa yəqulu ma ədri səmiətu nnas qalu qawlan fa qultu kəma qala nnas o da deyər ki bilmirəm mən insanlardan bir şey dediklərini eşitdim və onlar dediyi kimi mən də dedim. Fəyəqəlu lahu alə zəlikə hayita və alə zəlikə mitə və alə zəlikə tubə'ətu inşəallah və onlar mələklər ona deyərlər ki, bunun üzərində yaşadın, bunun üzərində öldün və inşallah bunun üzərində də dirildiləcəksən. ثُمَّ يُفْتَحُ لَهُ بَابٌ مِنْ أَبْوَابِ النَّارِ فَيُقَالُ لَهُ هَذَا مَقْعَدُكَ مِنْ النَّارِ ثُمَّ أُنْزِهِ جَهَنَّمُ قُطُورًا وَدِيلَارُ كِي بُو جَهَنَّمْدَ سَنِين يَرِندِ وَمَعَدَ اللَّهُ لَكَ فِيهَا وَاللَّهُن سَنِين ÜÇÜN ORDAN HAZIRLADIĞI YERİNDİ ثُمَّ يُفْتَحُ لَهُ بَابٌ مِنْ أَبْوَابِ الْجَنَّةِ və deyiləcək ona: "O, səni cənnətdən çıxardı və Allah sənə orada nə hazırlamışdı, əgər itaət etsəydin." Sonra isə cənnət qapılarından bir qapı onun üçün açılar və ona oradakı yeri, cənnətdəki yeri göstərirlər və "Allahım" və daha doğrusu ona deyirlər ki: "Sən əgər itaat etsəydin, cənnətdəki yerin, Allahın sənin üçün hazırladığı yer cənnətdə bu olardı." feyazdadu hasratan wa subura fa u insan hasrat va halaki daha da artar o insanın hasreti va halaki qəmi qəssəsi daha da artar summa yubayighu alayhi qabruhu hatta taxtalifa adla'u e, sonra isə onun qəbri o qədər daralar ki daraldılar ki qabırğaları bir-birinə keçər yəni sarga burğalarından sol qabğalarının yerləri dəyişər. Fətil kəliməi məişətən zankəlləti qala Allahu fə inna lahu məişətən zankə və nəhşuruhu yevməl qiyamətə a'mə. Və bu da ayədə keçən eee yəni çətin, sıxıntılı, dar yaşayışdır. Hansı ki Allah təala buyurub ki Və ayənin əvəlində əslində gəlir ki وَمَن أَعْرَضَ عَن ذِكْرِي يَعْنِي كİM MƏNİN ZİKRİMDƏN ÜZ DÖNDƏRƏRSƏ فَإِنَّ لَهُ مَعِيشَةً ضَنكًا حَقَّتًا لƏNA ÇƏTİN, DAR YAŞAYIR OLAR VƏ NƏXŞURÜ YOMƏL QİYAMƏTƏ ƏMƏA VƏ QİYAMƏT GÜNÜDƏ ONU KOR DƏRİLDƏRİK KOR HƏŞR ELƏYƏRİK AXRACU ƏBUDURRƏZZAQ VƏ ƏBU NƏBİ ŞƏYBA في مصنفيهما وابن حبان في صحيحه والحاكم في مستدركه وقال صحيح على شرط مسلم ووافقه الذهبي وجميعهم عن طريق محمد بن عمرو بن علقمه عن ابي سلمى عن ابي هريره و سوره ده حديثين تخريجيني getirir ki bu hadisi Abdul Razzaq ve ibn Abi Shaybə öz musannəf kitablarında həmçinin ibn Hibban öz sahih kitabında Hakim Mustadrak kitabında rəvayət ediblər və hakim deyib ki, bu hədis sahihdir və Müslimin Müslimin şərtlərinə uyğundur və Zəhəbi də bu hədisin sahihliyində hakimə dəstək olub, onu təsdiqləyib, ona müvafiq olub və hamısı da, yəni bu hədis burada sənədini deyir, isladını deyir ki, ə deməyə Muhammed ibn Amr ibn Alqama bunu Əbu Sələmədən Əbu Sələmədən Əbu Hurayradan rəvayət edir. Bu birinci hədis. Bu birinci hədis, gördünüz kimi, burada qəbirdə verilən suallar isbat olunur. Əsani ikinci hədis. Hədisu Ənəs bin Malik radiyallahu anhu əne xəbər etdi ki, um, Rəsulullah sallallahu əleyhi və səlləm dedi. Enəs ibn Məlik hədisi ki, o, yəni yanındakilərə danışıb ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu: "İnəl əbdə izə vudə fi qəbrəhi və təvəllə anhu əshabuhu və innəhu ləyəsməu qər'ən ālihim." Qül qəbrə qoyulduqda və dostları onun yanından getdikdə, onu qəbrdə qoyub getdikdə, uzaqlaşdıqda o onların ayaq qabı səslərini eşlər. Atahu malakan fiqidanhi fə fiqulan ma kunt taqulu fi hadha ar-racul li Muhammad sallallahu alayhi ve sallam. İki mələk gələr, onu otuzdurar və deyəllər ki, Muhammad sallallahu alayhi ve sallam-ı nəzərdə tutaraq deyəllər ki, bu kişi barədə Nə deyirdin? Fə amma müminu feyəqul əşhedü ənnəhu əbdullahi və rasuluhu. Mümin deyər ki, şahid edirəm ki, o Allahın qulu və elçisidir. Feyuqaluləhu unzur ilə maqə'adikə minənnar, qad əbdaləkəllahu bihi maq'adə minəl-cənnəti feyarāhumə cəmi'an. V ona deyərlər ki, Cəhənnəmdə cənnəmdəki yerə bax Artıq Allah o yeri sənin üçün cənnətdəki bir yerlə əvəz edib və o ikisini də görər. Yəni həm cənnətdəki, həm cəhənnəmdəki yer demək hər bir insana qəbrində göstəriləcək. O əgər mömin idisə cənnəti, təbii ki, yəni o cənnətdəki yeri onundur. Kafir idisə cəhənnəmdəki yer onundur. Ancaq ər olmasaydı, yəni tərsinə olsaydı, əksinə olsaydı hansı yer yeri tutacaqdı, o da onu göstərdilər. Qalaqata də və zikr oluna ande yefsah lehu fi qabri. Qatad deyir ki, Qatada, yəni Anəsdən bu hədisi rivayet edən tabiindir. Deyir ki, bizə zikr olunub ki, qəbrdə onun üçün genişləndirlər. Qəbrə onun üçün genişləndirlər. Summa raca ila hadisi Anas. Sonra isə baqıq ki anəsinin hədisini rivayət etməyə davam eləyir qayıdır buna qala və əmməl munafiqu vəl kəfiru fiqalu lehu ma kuntə taqulu fi hada rəcəl və anəs deyir yəni peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki sonra munafiq və ya kəsirdən isə soruşurlar ki deyələr ki sən bu kişi barədə nə deyirdin Feyəqulu la adri. Kont aqulu ma yaqulu nnas. Deyir ki, bilmirəm, insanların dediyini deyirdim. Feqalu la darayta və la talit. V ona deyirlər ki, ə, yəni bu onlara mələklərin elədiyi bəduadır. La darayta və la talit, yəni ə, heç bilməsən və heç oxumayasan bu mənada və bəzi Bir neçə e, şərh deyiblər buna, hadis şərhləri və daha uyğunu e, Allahu əlam. O geldi ki, yəni Qurani oxumusan, e, lakin yəni bunun sənə faydası olmayıb, yəni e, nə yəni bilməmisən. Aydındır? Yəni bundan sənə fayda olmayıb nə bilmisən nə oxumusan bu mənada və bəzilər də deyirlər ki bədduadır hər bir halda sonra da deyir ki vayul drabo mi mi traqatin min halidin darbe sonra isə dəmirdən olan çəkicilə bir zərbə ona vururlar fəyası husayhatan yesməha man yalihi ghayra thaqalayn və bu zərbədən də o yəni elə qışqırar ki hər kəs onu eşlər yalnız cinlər və insanlardan başqa. Əخرجه شيخان وغيرهما. Və hadisə Buhari və Müslim və başqaları rəvayət eləyib. Və Qal ibnül Əsir Camiində və ləfzü'l hadis li'l Buhari. Əl-İbnül Əsir də Cami kitabında deyir ki, bu hədisin ləfzı Buhariyindir, Buhariyə məxsusdur. Əs-salis 3-cü hədis حديث ابي هريره رضي الله عنه ان رسول الله صلى الله عليه وسلم قال اذا قبر الميت او قال احدكم اتاه ملكان اسودان ازرقان يقال لاحدهما المنكر والاخر النكير 3 حديث ابو هريره الحديثي كي بيغمبر صلى الله عليه وسلم بيقول ميت قبره دفن edildiğinde və ya sizdən biriniz dəfin edildikdə ona 2 qara və göy mələklər gələr. Qara göy mələklər gələr. Onlardan birinə munker deyilir, o biri isə nəkirdir. Yəni burada burada mələklərin adı qeyd olunur ki və bilirsiniz bizdə məsələn cahillər də yəni el dilində inkir-minkir deyirlər. Əslində bu inkir-minkir yox munkar və nəkirdi. Feyəqulani ma kuntə təqulu fi hada rəcəl və onlar deyirlər ki bu kişi barədə, yəni peyğəmbərimiz barədə nə deyirdin? Feyəqulu ma kana yaqul. Və o nədirsə ona onlara cavab verir. Hu əbdullah və rasulu əşhedü an la ilaha illa llah və an muhammədə əbduhu və rasulu. Şahid edirəm ki Allahdan başqa hak məbudu yoxdu və Muhammed də onun qulu və elçisidir. Feyqulanin qad kunna na'lemu annaka taqulu hada. Mələlər ona deyirlər ki, biz bilirdik ki, sən bunu deyirsən. Summa yufassahu lahu fi qabrihi 70 zira'an fi 70. Sonra qəbri onun üçün 70-in 70-ə, yəni 70, 70, e, yani 70 arşının 70 arşına e, genişlənər. Yəni uzunluğu da e, E, yani ehnide 70 arşım e, artırlar, genişlənər, summa yunavvaru lahu fihi, sonra qəbrini onun üçün nurlandırırlar. Summa yuqalu lahu nam. Sonra ona deyirlər ki, yat. Faqulu arju ila ahli fa'xbiruhum. O da deyər ki, "Goy ailəmə qayıdım və onlara xəbər verim." Fa yaqulani nam. كانومه العروس الذي لا يوقظه الا احب اهله اليه وما دي قال كي يات تازه اولن ميش بير كسين يوكسو كي مي يوخولا يات هانز كي اونو ياونز ailesindən ən sevimli olanı duruzar hatta yebəsellahu mim ma jahe zalik o vaxta qədər ki Allah onu bu yatdığı yerdən ə, dirildəcək. Va in kana munafiqan. Yusra hədisin davamında deyir ki, əgər münafıq olarsa, qale semi'tu an-nase yaquluna fa qult mislahu la adri. Deyər ki, insanları eşitdim ki, belə deyirlər, mən də onlar dediyi kimi dedim, bilmirəm. Yəni bunun mələklərə cavabı bu olar. Feyaqulani qad kunna na'lemu annaka taqulu zalika va onlar da deyirlar ona ki biz bilirdik ki sen belə deyirsən feyuqalu lil ardi ilta'imi alay fe telta'imu alay va yerə deyirlər ki onu sıx va yer də onu sıxar fetaxtelifu fi adla'u va orada onun qabırğaları bir-birinə keçər halə yazalı فيها معذبا حتى يبعثه الله من مضجئه ذلك و هو الله onu o yatdığı yerdən yəni orada o yerdən e, dirildənə qədər bu halda əzab əzab olunaraq bu halda qalar. Ravahu Tirmizi və həsənəhu. Bu hadisdə Tirmizi rəvayət eliyi və onun həsən olduğunu qeyd edib. Və burada bu hissəsini bitirir şeyx, yəni qəbr əzab, qəbr fitnəsinin, yəni qəbr sınağının və həmçinin qəbr əzabı və nemətini isbat edən 3 hədisi burada tamamlayır və ondan sonra artıq keçir birinci əsasa. Qaləl musannif rahiməllah al-aslu al-avlu ma'rifətur rabb. Məlif, yəni Muhammed ibn Əbdülqəhab deyir ki, birinci əsas Rəbb-i tanımaq, Rəbb-i bilmək. Fə izə qılə ləkə man rəbbuk fə qul rəbbiyəllahu ləzî rəbbani və rəbbə cəmiəl-aələmin bəniəməhi və hu məəbûdî ləsə lî məəbûdun siwâh. Ərsənə dilsə ki Rəbb-in kimdir? Də Rəbbim məni tərbiyə edən, yəni məni bəsləyib böyüdən Allahdır hansı ki o bütün alemləri öz nemətləri ilə tərbiyə edib, yəni bəsləyib və o mənim məbudumdur, yəni ibadət etdiyimdir və mənim ondan başqa ibadət etdiyim heç bir şey yoxdur. Və dəlili qəvli hö taala Elhamdülillahi Al rəbbil aləmin. Və dəlili isə Allahın bu ayəsidir ki, həmd aləmlərin rəbbidir Allah'a məxsusdur. Və kullu ma ensi vallahi alamun və ana vahidun min zalika aləm və Allahdan başqa hər bir şey aləmdir və mən də bu aləmdən bidiyam. Əş-Şərh. Soruşur şərhçi bu bunu şərh eləyərək deyir ki, yəni bu artıq dediyim kimi ilk əsasə, yəni usulü's-sə al-usulü sələsə və ya əs-sələsətü'l-usul Yəni bu 3 əsas ki var, biz deyirik kitabın adı bununla bağlıdır. Qəbrdə verilən 3 sual. Onlardan birincisinə başlamışıq artıq. Rəbbin kimdir? Sualı və cavabı da Rəbbim Allahdır. Yəni bunu şərh eləyirik. Ma'rifatu rəbbi təqtəzül-iimana bih vəl-iimana bima yəstəhiqqu minəl-ibadətəl-xalisətə vəl-əsmā' وَال, والاسماء الحسنى والصفات العلا وبدا الشيخ به لانه اصل الاصول شيخ ابيط دي يكي الله tanımaq ona iman etməyi, etməyə çağırır ona, ona iman etməyi nəyir e, lazım edir və həmçinin də ona onun layiq olduğu onun haqq etdiyi ibadəti və gözəl adları və uca sifətləri yani nəy niyə lazımdır? Yəni əgər sən Allahı tanısan, Allahı bilsən ki, Rəbbin kimdir. Bu sənə vacib eləyəcək ki, nə edəyəsən, ona iman eləyəsən, həmin kimi ibadəti yalnız onun üçün eləyəsən və onun gözəl adları və uca sifətlərini biləsən. Və Şeyx də bununla başladı. Rəbbi tanımaq əsasıyla başladı çünki bu əsasların əsasıdır. Və rabb u yutlaqu alal malik və seyyid və məbud. Rabb sözü ərəbcə həm malik, nə isə malik olan, nə isə sahib olana deyilir, həm həmçinin seyyidə ağaya, yəni böyük hörmətliyə deyilir və həmçinin də məbuda deyilir, ibadət olunana. ولا تجتمع كلها الا في الله عز وجل. Bu 3 məna yalnız Allahda cəm olunur. Yəni eyni vaxtda yalnız Allahda ola bilər bu 3 şey. Fal makhluq qad yakunu rabban bi ma'na seyyd. Makhluq rabb ola bilər, yəni ərəb dilində rabb ola bilər seyyd mənasında, ağa mənasında. Aw bi ma'na malik wa seyyd. Veya nə isə maliki sahibi ola bilər. Çünki e, misal olaraq məsələn deyirlər ki, e, rabul usra indiyəcə işlənilir. Yəni ailəni ailə, ailə başçısı rabul usra deyilir. Aydındır? Yəni ailə ailənin rəbbi sanki, yəni ailənin böyüyünə deyilir. Və ya yəni rabul bayt məsələn. Yəni bu evin ə rəbb, yani bu evin seyidi, bu evin böyüyü. Vesaire, yani bu ixtenildir məxluq mənasın, məxluqa aid. Lakin la tajtəmi'u ma'abud. Lakin ma'bud deyilmir. Yəni ma'budla bir yerdə məxluqa deyilmir. Çünki məxluq məbud ola bilməz, haqq məbud ola bilməz. İlləllahi subhanahu va taala, fa huwa al-maliku, as-seyyidu, al-ma'bud. الذي له الخلق والامر شرعا وقدرا وملكا واستحقاقا وتدبيرا وتصريفا يalnız bu 3-ü Allah'a aiddir. Yəni 3-ü də yalnız Allah'a aiddir. Hansı ki həm malikdir. Yəni məlik, yəni hər şeyin sahibi. Həmçinin seyyddir. Həmçinin də məbuddur Allah təala. İlahdır. Haq ilahdır və yaratmaq da əmrdə, həm şəri, həm qələri, həmçinin mülk də idarə etmək də ə, hər bir şey Allah'a aiddir. Qavluhu Rabbi Allah. Sonra Rəbbim Allahdır. Ey məbudu, yəni ibadət etdiyim məbudum. Kəmaru yəni ibn Abbas Tefsirullahizul Uluhiyya tefsir lafz-ul celale yani Allah sözünün təfsirindir burada. Yəni deyir ki, necəki İbn Abbasdan rivayet olunub ki, Allah sözünün təfsiri zulul uluhiyyeti vel ubudiyyati ala xalqih ecma'in. Yəni Allah sözü nə demək idi? Bütün yarattıqlarının üzərində uluhiyyət və ubudiyyət sahibi. Yəni ə, bütün yaratdıqlarının ibadət etməli olduğu varlıq. Fəlas Allah vəl ilah minəl uluhiyə bəmanəl ibadə fəllahu məluhum bəmanə məbud və Allah sözü həmçinin əl ilah sözü uluhiyə sözündəndir və uluhiyəni də bilirsiniz mənası ibadətdir. Yəni Allah ibadət olunandır, məluhdur. Yəni məbuddur. Aydındır? Bunu La ilahe illallahın mənasını keçəndə əslində keçmişik. Ellahi rabbani, yəni deyir ki, Rəbbim Allahdır hansı ki mənə tərbiyə verib. Yəni tərbiyə burada ərəb dilində daha geniş mənanıdır. Yəni bizdə Azərbaycanda tərbiyə hardasa ədəb, əxlaqla yəni eyni tutulur. Ancaq tərbiyə yalnız o demək deyil. Yəni bəsləmək, böyütmək budur tərbiyə. و تربيه الله للمكلفين على ضربين و اللهم انسانره يعني مكلفleri tərbiye etməsi 2 növdür və hərdu mə tərbiye tu bin ni'am el maddiya au naqulu tərbiye tu tğziye və el imdad bi asnaf ni'am el ma'ash birinci növ tərbiye maddi nemətlərlə tərbiye eləməyidir və deyə bilər ki yəni dolandırma yedizdirmə yəni yaşayış nemətləri ilə nə etmək, tərbiyə etmək. Bu birinci növdür. Əhsani tarbiyatullah ilə bədehi bima anzələhu ala rusulihi min vahihi və bu da dini tərbiyədir. İkinci tərbiyə növü isə Allahın öz qullarını peyğəmbərlərin vasitəsilə və elçiləri vasitəsilə göndərdiyi vəhilə tərbiyə etməsidir. Və bu da dini tərbiyədir. Yəni idən mümkünu anə qul inə tərbiyətəllahi ibadəhü minəha məhəwə dunyəwiyyə və minəha məhəwə dīnə və ni'am cəm ni'am. Vədir ki bu halda deyə bilərik ki Allahın qullarına qulların tərbiyə etməsi iki növdür, dünyəvi və dini. Və ni'am sözü isə ni'mə sözünün cəmidir. Yəni nə'mət Nəam, ni yəni nimətlər. Ni və qavluhu və huve məbudu, lə isə li məbudun siwāh. Və şeyxindəməsi, müəllifin deməyisək, deməyir ki, Allah mənim məbudumdur, ibadət etdiyimdir və mənim ondan başqa məbudum yoxdur. Hə də təhqiqu-l-məna lə iləh illəllah. Bu lə iləh illəllahın mənasını, mənasını təhqiqidir, onu haqq edir. Yəni bu lə iləh illəllah deməyidir wa sihhatihi. Hada tahqiqu ma'na la ilaha illallah wa sihhatihi. Yəni bu ə, la ilaha illallah mənası və ə, doğruluğudur. La ma'buda bi haqqin siwa-hu aw la ma'buda haqq illallah. Və ya belə demək olar ki, wa sihhatihi və bunun doğrusu da odur ki, mənasının doğrusu odur ki, la ma'buda bi haqqin siwa, yəni Allahdan başqa haqqı ilə məbud yoxdur. Veya la ma'budun haqqan illa Allah. Allahdan başqa haqq məbud yoxdur. Hada huwa tahqiq ma'na ma la ilaha illa Allah. La ilaha illa Allah mənasının təhqiqi budur. El ayetul kerime, Elhamdülillahi rabbil alamin. Bu aya isə, yəni Fatiha surəsindəki hamd aləmlərin rəbbəllaha məxsusdur ayəsi. Elhamdu huwa sənaa'u ala Allah azza va jalla. و موجب الحمد نعمه نعامه الظاهره والباطنه حمد ندي حمد الله عز وجل سماد سما etməkdir onu tərifləməkdir və onu vacib edənlədir həmdi gərək gərəkdirən nədir Allahın həm zahiri həm də batini yəni həm açıqda olan həm də gizlində olan nemətləridir yəni həmd nemət həmd e, belə deyək nəmlərə görə ə, edilir və əslində indi gələcək bundan sonra təkcə nəmlərə görə yox. Həm də hər bir halda ə, Allaha edilir, Allahın gözəl adları və sifətlərinə görə, nəmlərinə görə və s. Walhamdu yufarraqu baynahu və bayna şükr. Həm ilə şükrün arasındakı fərq nədir? Bu faydalı. Həm ilə şükrün arasında fərq nədir? Fəlhamdu yakunu alə nı'məti və musibət. Və şükür yalnız nəyimə. Fikir verin, birinci fəlm. Həmd həm nemətə olur, həm də musibətə. Sənə Allah nemət verəndə də, sənə bir musibət düç sən üz verəndə də, nəindirsən Allahə həmd edirsən. Şükür isə yalnız nemətə qarşı olur. Aydındır? Vəlhamdu yakunu bil lisan faqat və şükür yəqin ki dil və qalb və əzalarla. 2-ci fərqi sidir ki, həmd yalnız dillə olur. Şükür isə həm dillə, həm qəlblə, həm də əzalarda olur. Qalə şair şair deyib ki, əfədət qumun nə'mə u minni 3 təsətan yəd və lisan və zəmirəl muhəccəbə. Şair deyir ki, yəni bunun mənasını deyəcəm ki, Yəni sizin mənə etdiyiniz, yəni verdiyiniz nemətlər, yəni etdiyiniz yaxşılıqlar məndən sizə üç fayda verdi. Əlim, dilim və qəlbim. Yəni burada nə demək istəyir? Yədī min al-jawārihi, al-lisānu al-qawlu, al-dəmiru al-dəmiru -muh al-muhajjab, al-qalb. Yəni burada Şeyx izah edir ki, yəni əlim, yəni əzalarımla, dilim, yəni söz, damir-i muhajjab, yəni gizli olan damir, vicdan isə nədir? qəlbidir. Yəni burada bu şeirin, bu beytin mənası odur ki, yəni kim ki mənə yaxşılıq elirsə, mənə nemət verirsə, mən ona həm əlimlə, yəni həm əzalarımla, həm dilimlə, həm də qəlbimdə nə edirəm? şükr edirəm, təşəkkür edirəm aydındır. Fəlin insanü yəqulu lilmun'imi alayhi şəkərəllahu lak. Cəzəkəllahu xeyran. Həzə bil lisan. İns bir insan ona yaxşılıq edən, ona nemət verən belə, belə deyək də. Yəni ona nəsə yaxşılıq edən kəsə deyir ki, Allah sənə ə, yəni ə, təşəkkür etsin də, yəni Allah sənə əvəzini versin, yaxşılıq eləsin belə deyək. Allah səni xeyirlə mükafatlandırsın. Bu dillədir. Yəni bu onun dillə etdiyi təşəkkürdür, şükürdür. Wa qadi yamuddu yadehu wa yusafihuhu. Va yusafihuhu. Və deyir ki, hətta ola bilər ki, yamuddu yade, yəni əlini uzadar və onunla, yəni çox sağ ol əzıqmaqla bildirər. Aqadelike yesteshiru bi qalbihi annahu an'ama alayhi. Həmçinin qalbində də ona şükr edər təşəkkür edər. Yəni qəlbində daim xatırlayır ki, bu ona yaxşılıq eləyib. O bədə Allahu əzza və jəllə. Yəni aydındır. Yəni insan ə, hətta insan belə sənə yaxşılıq eləsə, sən ona bu üç şey elə təşəkkür edirsən, şükr edirsən. O bədə Allahu əzza və jəllə 4 su'alın qeyrəl Fatiha bilhamd. Və Allah təala Fatiha-nı hamımız bilirik ki, Fatiha surəsi Həmdlə başlanır. Adlarından biri də Həmd surəsidir. Elhamdülillahi rəbbil aləmin və bundan başqa 4 dənə də surə var ki, Allah Taala o surələri həmdlə başlayır. Mutbi'an zalika bi mücibil hamd. Həmdə başlayır və ondan sonra həmddən sonra da nə edir? Nəyə görə həmd etməlisən Allah'a? Onu gətirir. Və həzihi'l ayətu mücibul hamdi fiha rububiyyətullahil ibad. Elhamdülillahi rabbil alamin. Rububiyyatuhi lil ibad. Rububiyyatuhi lil ibad. V burda Fatiha surəsindəki Elhamdülillahi rabbil alamin görürsüz həm həm aləmlərin rəbbə olan ə, Allaha məxsusdur. V burda nədir? Elhamdülillahi deyir. Həmd Allahə məxsusdur. Sonra nə deyir? Aləmlərin Rəbbinə. Yəni burda görürsüz həmdən sonra nəyə görə həm deyirəm? Nəyə görə həmd Allahə məxsusdur? Çünki o qullarına qullarına rəbbidir, qullarına tərbiyədir, qullarını belə deyək, bəsləyir və s. Fə məs suvarul uxarul arba. Bəs qalan 4 surə hazırdır. Həminə başlayım. Al-Ula Al-An'am. 1-ci An'am surəsidir. Avvaluha elhamdülillahi ləzî xalqa səmâvâti vəl-ardı vəcəlaẓ-zulümâti və vən-nûr, thumma elləzîna kəfrû birəbbihim ya'dilûn. Allah Taala buyurur ki, Enam surəsi 1-ci ayədə göy göyləri və yeri yaradan və həmçinin zülmətləri və nuru yaradan Allah'a həmd olsun. Yəni həmd göyləri və yeri, yeri zül yaradan, zülmətləri və nuru yaradan Allah'a məxsusdur. Sonra isə kəfirlər küfr edənlər rəbələrindən dönürlər. üz döndərilirlər. Fə məcibul həmdi xalqu semawati vəl-ardı vəcəlu zulumati vən-nur. Və, və burda fikir verisiz, birinci ayədə olduğu kimi Fatiha surəsində olduğu kimi həmdi gətirir, həm elhamdülillah deyir və sonra da nə gətirir? Həm bu həm nəyə görə olunur? Yəni həm də vacib edən nədir, həm də gərəkdirən nədir? Allahın göyləri və yeri, zülmətləri və nuru yaratması. Əs-Sūratu saniyə el-Kaf. 2-ci surə isə Kaf surəsidir. Qaləfihə elhamdülillahi ləzî anzələ alə abdihi elkitəbə və ləm yəcəl ləhu əvəcə. Kaf surəsi 1-ci aya belə başlayır ki: ə, Quluna kitabı endirən və orada və onda heç bir əyrilik qoymayan, heç bir ə, əyriliyə yəni əyriliyi etməyən belə deyək, Allaha həmd olsun və ya həm də məxsusdur. Aydındır. Və mucibul hamdi fiha inzalullah al-kitaba ala rasulih sallallahu alayhi və sallam al-kitab al-hadi al-mustaqim al-qayyim. Və burda da həmdi vacib edən, həmdi gərəkdirən nədir? Allahın öz rəsuluna hidayət yolu olan, düz olan, doğru yol olan yolu göstərən kitabını endirməsidir. Əs-Sura-tü's-Səbə, 3-cü surə Səbə surəsidir. Avvaluhu elhamdülillahi ləzî ləhû mâ fi's-səmâwâti və mâ fi'l-ardı və ləhül-hamdu fi'l-əxira və huval-həkîmul-xabîr. Allah təala hə, Səbə surəsi 1-ci ayədə buyurur ki: Həmd Allah'a məxsusdur, hansı ki Göylərdə olanlar və yerdə olanlar Ona məxsusdur və axirətdə də hənd Ona məxsusdur. O hikmətli və gizlələri biləndir. Fə məcbu'l-hamdi mülkü'l-semavati və'l-ardı və ma fihi və ma fiha. Və burda həmdi vacib edən nədir? Allah Taala'nın göylərdə və yerdə, göylərin və yerlərin və həmçinin onlarda olanların maliki sahibi olması Ar-Rabi'atu wal-Akhira Fatir 4-cü və sonuncu surə isə Fatir surəsidir ki Yaqulu fihi Azza va Jalla Elhamdülillah Fatir es-semavati vel-ardz ja'ilil-malaiketi rusula Allah təala burada buyurur ki Allah'a göyləri və ardı yaradan və mələkləri elçilər edənə, yəni mələkləri elçilər edən Allah'a həmd olsun və ya həmd e, belə tərcümə etsə daha doğru olar ki, həmd göyləri və yeri yaradan və mələkləri elçilər edən Allah'a məxsusdur. Və məcibul hamdi fiha kəunuhu fatara semavati vəl arda və cəla məlailəka rusula və burda da həmdi gərəkdirən odur ki, Allah təala göyləri və yeri yaradıb və mələkləri elçilər edib. Və əmmə zikrul hamd fi sənayəl Qurani feyzid ala 40 mövzu. Lakin surələrdə, yəni əvəlində yox, ümumən ortalarında həmdin ə, zikr olunması, həmd barədə danışılması isə 40 ayədən daha çox, 40 yerdən daha çox ə, daha çox yerdə həmd zikr olunub. Və təfsirü şeyxi al-aalameena bi-aalamin hada sahih jamu aalam wal aalam aw al aalameena la lə mufrad lahu min lafzih misl al ahalin la lə mufrad lahu min lafzih ma deyr ki şeyxin aalameen sözünə alem kimi şərh eləməsi alem yani bu deyr düzdür bu alem sözünün cəmididir və alem sözünün də Ə, yəni alam əslində tək bir şey deyil də yəni məxluqatları nəzərdə tutur və onun öz ləfzindən olan deyir aləminin tək yoxdur və bu bu cür sözləri də başqa sözlər də var ərəb dilində. Val aləm, ahalim sözü isə yəni aləmlər hiya cəmiu'ul məxluqati min samawatin və ardun və məlailəkat və ins və cin və dawabun kulluha avalim. və Aləmlər də nədir? Bütün məxluqlardır. Göylər, yer, mələklər, insanlar, cinlər, heyvanlar, hamısı nədir? Aləmlərdir. Yəni Allahdan başqa hər şey aləmdir. Fə hiya madinatu lillahi azza va jalla khad'i'atun li sultanihi wa huwa malikuhā wa musarifuhā wa ilāhuhā. V onlar hamısı da nədir? Allah'a borclududu. Allah'a Allahın hökmü altındadır ona tabe idi onun hökmünə tabe idi və Allah onların maliki və onlarda istədiyini edən və onların ilahıdır. Və bununla da bugünkü dərsi tamamlaq. Gələn dəfə inşallah dərsin əvəlində yəni bu mövzunun yenə davamı gedəcək. Yenə də Allahı tanımaq barədə danışacağıq inşallah. Və Allahu əlam və sallallahu əsəmmə alə nəbinə Muhamməd.